Abubakarın Neftçi ilə bağlı proqnozu hamını heyrətə saldı. Futbol dünyasında maraqlı açıqlamalar davam edir. Publika az xəbər verir ki, tanınmış futbol şərhçisi Abubakar Neftçinin gələcək oyunları ilə bağlı sərt və gözlənilməz proqnoz verib. O bildirib ki, komandanın hazırki heyəti və məşqçi korpusu bir sıra problemlərlə üz-üzədir. Lakin bu problemlərin həlli komandanın mövsümün sonuna kimi uğurlu nəticələr əldə etməsinə imkan verə bilər. Abubakar xüsusilə hücum xəttindəki dəyişikliklərin və gənc futbolçuların performansının komandanın taleyinə birbaşa təsir edəcəyini vurğulayıb. Ekspert həmçinin əlavə edib ki, Neftçinin rəqibləri qarşısında mövqeyini gücləndirməsi üçün transfer pəncərəsində strateji hərəkətlər etməsi vacibdir. Bu açıqlama futbol sevərlər arasında geniş müzakirələrə səbəb olub və sosial şəbəkələrdə trend mövzusuna çevrilib. Sual: Sizcə Abubakarın proqnozu doğru çıxacaq və Neftçi mövsümün sonuna kimi uğur qazanacaqmı, yoxsa əlavə dəyişikliklər lazımdır?